Ümumiyyətlə, məni tanıyanlar və bizim YouTube kanalını izləyənlər yaxşı bilir ki, mən qeyri-legal texnologiyaların əleyhinəyəm və bunlar haqqında daim olaraq istifadəçilərə məlumat verirəm ki, zərərlidir, istifadə eləməyin, yekunda məlumatlarınız oğurlanır. Amma bütün bunlara baxmayaraq, yenə də bəzi istifadəçilər var ki, nəsə məlumat paylaşanda qeyd edirlər ki, qaqa bu WhatsApp Plus-da var idi, sən xəbərin yoxdur və yaxud da ki, YouTube Pink-də var idi, sən bilmirsən. Amma məsələ bu qədər bəsit deyil, yekunda nə olur, həmin tətbiqlər gəlir istifadəçinin nə var, nə yox, bütün məlumatlarını yığışdırıb götürüb, Türklər demiş, koşaraq uzaqlaşırlar. Gəlin bugün gündəmdə olan WhatsApp Pink-i dəyərləndirək, Azərselin təqdimatında Teknews-a baxırsınız. Azərsel, rəqəmsal dünyanı yarad. Deməli, məsələ nədən ibarətdir? WhatsApp Pink deyilən bir tətbiq ortaya çıxıbdır. Artıq Azərbaycanda da bu barədə məlumatlar yayılıbdır. WhatsApp vasitəsilə bu tətbiqin linki insanlardan insana birbaşa olaraq göndərilir. Yəni, virus kimi yayılır. Mahiyyəti nədən ibarətdir? WhatsApp Pink deyir ki, əgər məni istifadə eləsəniz, bu WhatsApp-ın güya təkmilləşmiş versiyasıdır. Siz, məsələn, əlavə funksiyalar əldə edəcəksiniz. Kim ki, sizin profilə baxıb onu görə biləcəksiniz və yaxud da ki, onlayn olma tarixini bağlamış bir adamın onlayn olmasını görərsiniz. Yəni, belə bu metodlarla istifadəçiləri şirinlikləndirməyə başlayırlar və istifadəçi də nəticə itibarilə bilmir, deyir, hə, WhatsApp təzələnibdir, yenisi çıxıbdır, gəlin WhatsApp Pink-i yükləyim, istifadə edeyim. Amma bir şeyə diqqət eləmirlər ki, onlar bunu Play Store-dan yükləmirlər, müxtəlif saytlardan APK variantı olaraq, yəni APK tətbiq olaraq yükləyirlər və nəticədə nə olur? Artıq kiber təhlükəsizlik mütəxəssisləri müəyyən edib ki, WhatsApp Pink istifadəçinin nə var, nə yox, bütün məlumatlarını, qaleriyadan, kontaktdan tutmuş hər şeyini götürür, öz serverində saxlayır və lazımı gələndə onları sizə qarşı istifadə edəcək. Artıq ümid qalır o bu WhatsApp Pink-i yaradan hackerlərin mərhəmətinə və onların belə deyək qərarlarına. Ona görə də bu tipli tətbiqləri yükləmək olmaz, ümumiyyətlə diqqətli olmaq lazımdır. Mən şəxsən niyə iOS sistemini bəyənirəm? Çünki iOS sistemi qapalı bir sistemdir. Yəni kənardan bura tətbiq yükləmək olmur. Yalnız App Store vasitəsilə tətbiq yükləmək olur. Lakin Androidlərdə bu belə deyil. Siz rahatlıqla kənardan elə Bluetooth vasitəsilə göndərməklə də APK faylları internet üzərindən də və başqa metodlarla da rahatlıqla smartfona quraşdıra bilərsiniz. Və nəticə etibarilə belə hallar yaşanır, alternativ tətbiqlər meydana çıxır. Bunlardan ən məşhuru WhatsApp Plus-dır, bəlkə bunu izləyənlər də istifadə edir. Ancaq mən dəfələrlə demişəm ki, bu rəsmi olaraq bir WhatsApp-ın məhsulu deyil, bu başqalarının əlindədir və sizin təhlükəsizliyinizə heç bir zəmanət vermir. Ola bilər ki, indi onu rahatlıqla istifadə edirsiniz, amma gələcəkdə sizin başınıza böyük problemlər gətirə bilər. Sırf bu nöqteyi nəzərdən, yəni təhlükəsizlik baxımından siz əgər bunları qəbul edib WhatsApp Plus-ı istifadə edirsinizsə və yaxud da ki WhatsApp Pink-i istifadə edirsinizsə, sonradan yəni götürüb rəylərdə yazmayın ki və yaxud da ki şikayət eləməyin ki, mənim profilim niyə oğurlandı, mənim bank kartı məlumatlarım niyə oğurlandı, mənim şəkillərim niyə sızdı. Yəni bu tipli hallar məhz bu tətbiqlərin, bu casus tətbiqlərin mənbəyi, mənşəyi bilinməyən tətbiqlərin hesabına baş verir. Ona görə də mən məsləhət görərdim ki, əgər sizə WhatsApp-da belə bir mesaj gəlibsə, elə həmin adamı da xəbərdar eləyin ki, bu WhatsApp Pink bir tələdir, yəni siz bunu yükləsəz məlumatlarınız oğurlanacaq. Yəni, bu videonu da göndərə bilərsiniz, sosial mediada paylaşa bilərsiniz ki, daha çox insan mariflənsin, daha çox insan bilsin ki, yəni bu APK fayllar nə dərəcədə təhlükəli ola bilər. Yəni, Androidə bir tətbiq yükləmək istəyirsinizsə, bunu mən məsləhət görərdim ki, mütləq Play Store vasitəsilə eləyin. Ən azından onlar orada olan adminlər, yəni moderatorlar müəyyən filtrasiyadan keçirib tətbiqləri yoxlayırlar və sonradan Play Store-a daxil edirlər. Yəni deyəcəklərim bu qədər, yenə də diqqətli olmaqda fayda var. Kanalımıza abunə olmaq və bildirişləri açmaq da yaddan çıxmasın. Eyni zamanda bizi Instagramda, TikTokda, hətta Telegramda belə izləyə bilərsiniz və ən son xəbərlərdən məlumat almaq üçün teknot.az saytına da daxil olmaq vacibdir. Hey, sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.